Mən elə başa düşürəm ki, bunlar bu vəziyyətdən istifadə ediblər. Bax, bu karantindən istifadə ediblər. Ki, biz Bakıya da gedə bilmirik, rayondayıq. Mən ona görə də buradan bu formu, bu canlı yayında ona görə çıxıb danışıram ki, qomur bütün Bakıdakı bütün nazirlər, İslamov, prezidentimizə kimi qolğunu bərbad ki, eşitsin ki, bax, belə bir haqsızlıq var. Bax, bu gün haqsızlıq edirlər mənə. Mərkəzi klinikaya kimi aparmışam ben bu uşağı. Eğer sıcak ki, bu saxtadırsa, ve bunlar nədir? Ve bu sənətlər nədir? Baxın. Bax. Laçın rayonu bankomatının komsomat olmaq için. Ekipriz. Bakıdan. İnsun banisası. Traumatoloji. Traumatolojiyadan almışam. Ürək verir ki, əlindir. Ürək verir ki, bəli, həqiqətən də bu uşağın qolunda pükülmə, acə var, açılma yoxdur. İndi bu uşağı mən hansısa bir aparıram, ya bir devlət işinə, harasa aparıram, heç kim bunu işə götürmür. Bəs bu uşağın gələcəyi var. Yaxşı, bu uşaq nətər olacaqdır? Bax, necə olacaq? Laçın rayonundan məcburi köçkün olan İsmailov Avtandil, Bərdə Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Nizami Mehdizadədən və Bərdə Şəhər Poliklinikasının baş həkimi Mehdi Mehdizadədən şikayətçidir. Şikayətçi qeyd edir ki, 2013-cü ildə oğlu qolunu sındırıb. Həkim səhlənkarlığı üzündən oğlunun qolu qangren olub. Bundan sonra 3 il boyunca müalicə və bir dəfə əməliyyat etdirdiyi oğlunun həyatını xilas edə bilib. Lakin Avtandil bəyin oğlu həkim səhlənkarlığı üzündən əlil qalıb. Buna görə 18 yaşına kimi əlillik pensiyası verilsə də, nədənsə sonradan pensiya verilişi dayandırılıb. Daha ətraflı şikayətçinin özündən işlək. Hal-hazırda Bərdar 12. Qaradan işkəndindən vəqqət olaraq qeydiyyat almışım. Mənim şikayətim ondan ibarətdir ki, mənim Sultan İsmailzadə mənim oğlumdur. Onun qolu o vaxtı 2013-cü ildə ağaçdan yıxılıb, qırılıbdı. Bərdar rayonuna aparmışam cərrahı, xalq həkimi. Xalq həkim qolun düzgün sarmamağın nəticəsində uşağın qolu gəlib qangrenə verdi. Həmin vaxta düz 3 il o uşağı, bax bu daha, bax. Bakının mərkəzi klinikasından belə. Ondan sonra keçdi. Gəncədə aparıb əməliyyat elətmişəm, baxın. Görün nə vəziyyətdir buna. Aparım bunları Bərdəyran poliklinikasının baş həkiminə təqdim edirəm. Bana deyir ki, götür çıxır. Niyə? O söhbət edir. Deyir ki, götür, deyir çıxır. Siz nəyə görə onu bir təqdim etsik həkimə? İkinci, bu uşaq 18 yaşına kimi, 18 yaşına kimi pensiyanı alıbdır. 18 yaşına kimi pensiyanı alıb. Əskərlik məsələsinə görə pensiya kəsilibdir. Əskərə gedib? Xeyr, getdi. Aparmışam, uşaq əskərə yola salmağa. Bir də uşaq oradan qayıtdı. Dedim ki, niyə qayıtdın? Deyir ki, məni konservat elədi. Qoluma görə. Bəs yaxşı, bu 18 yaşına kimi bu uşaq bunu pensiyanı alıbsa, bəs indi niyə almasın ki? Bax, o sualı Mehdi həkimə vermək lazımdır. Mehdi həkim kimdir? Poliklinikanın baş həkimi. Bərdə Şəhər Poliklinikasının baş həkimi. Mən böyük banisəndə baş həkiminə də müraciət eləmişəm. Mərkəz rayon xəstəxanası. Bəli, mərkəzdir. Kimdir oradan baş həkimi? Adı yadımdan çıxdı. Nizami? Nizami müəllim. Nizami müəllimə də getmişəm. Nizami müəllim deyir ki, bu iş mənlikdə. Get Mehdi həkimin yanına. Gedirəm Mehdi həkimin yanına. Mehdi həkim də deyir ki, yox, mənlik deyil. Bəs yaxşı, bu iş kimlikdir? İndi sizin oğlunuza 50 dərəcəsi verilmir. 50 dərəcəsi deyil. Amma 18 yaşına qədər alıb. 18 yaşına kimi alıbdır. Nə qədər müddəti verilmir? Bax. 2023-ə qədər kartında vaxtı var. Mən elə başa düşürəm ki, bunlar bu vəziyyətdən istifadə ediblər. Bax, bu karantindən istifadə ediblər. Ki, biz Bakıya da gedə bilmirik, rayondayıq. Mən ona görə də buradan bu formu, bu canlı yayında ona görə çıxıb danışıram ki, qomur bütün Bakıdakı bütün nazirlər, İslamov, prezidentimizə kimi qolğunu bərbad ki, eşitsin ki, bax, belə bir haqsızlıq var. Bax, bu gün haqsızlıq edirlər mənə. Mərkəzi klinikaya kimi aparmışam ben bu uşağı. Eğer sıcak ki, bu saxtadırsa, və bunlar nədir? Və bu sənətlər nədir? Baxın. Bax.
Laçın rayonu bankomatının kasamatı olmaq üçün Ekipriz. Ekipriz. Bakıdan İnstitutun bankası. Travmatoloji. Aha. Travmatolojiyadan almışam. Ürək verir ki, əlidir. Ürək verir ki, bəli, həqiqətən də bu uşağın qolunda tükülmə, acizə var, açılma yoxdur. İndi bu uşağı mən hansısa bir aparıram, ya bir devlət işinə, harasa aparıram, heç kim bunu işə götürmür. Bəs bu uşağın gələcəyi var. Yaxşı, bu uşaq nətər olacaqdır? Bu nə cür olacaq? İşə də götürmürlər. Əgər bunun, əgər bu... Gedim meyit həkimə dedim ki, meyit həkim, bəs yaşımın əsgəriyəni yaparmıyorlar? Deyir ki, qolunda problem var. Deyir, bəs yaşı qolunda bəs problem varsa. Bən bunu niyə bərpa eləmişsin? Aha, pensiyasın. Bəli, bunun pensiyasını niyə bərpa eləmişsin? Nə deyir bəs? Deyir ki, yox deyir, buna deyir düşmür. Nətə düşmür, bax, deyirəm, aydınlıq gətir, aydınlıq da gətir. Bax, deyirəm ki, mən aydınlıq gətir, ha? Gətir. Bax, belə formu, bax, belə çıxılmaz vəziyyətdə qalmışız. Biz hökumətimizə, devlətimizə güvənilir. Burada bir iki nəfər birləməklə deyil. Aha. Bizim prezidentimiz var, nazirimiz var. Həlbət məni buradan eşidir, yaxdır. Mənə həlbət köməkdarlıq eləyəm. Siz Kanal 13-ün vasitəsilə Cənab Nazir Sahil Babayevə, Oktay Şirəliyevə nə deyirsiniz müraciət? Mən onlara bu cür müraciət edirəm ki, bax burada. Öz bax bu form, bax bu kəsdə yaxşı iləyəm. Bu Sərhədyan kəsdə. Sərhədyan rayondur. Yol biraz uzaqdır, geri çata bilmirik, gedə bilmirik. Bu form, bax buradan. Ona xahiş edirəm, müraciət edirəm ki, bu haqda mənə kömək tarayırlar. Oğlun işin nəzarəti götürür. Bax, bu formunlar mənə qarşı haqsızlıq edirlər. Allahın dostun haqsızlıq edirlər. Bax, Allah, biz Allaha inanırıq. Müsəlman, bax, Allahın and olsun, haqsızlıq edirlər. Baxın, görün, deyək Gəncədə gedib əməliyyat olunur. Çeki də var. Əməliyyat olunur orada, qoluna. Bu, həkim səhlənkarından olur. Bu uşağın qolu həkim səhlənkarından olur. Bunu aralıq adamı eləməyibdir. Elə belə aralıq, məsəl üçün, sınıq sizadı olsaydı, deyərdim ki, hə. Amma bunu ali sabahdı, həkim bu cür uşağın qolunu bəzmə şişəsdirir. Açıq dərəcədə xahiş edir ki, mahkumətə arıq olunur.